Noyabrın 7-sində Ağçebədi rayon icra hakimiyyəti tərəfindən Tarixi Zəfərimiz Heydər Əliyev siyasətinin tənntənəsidir mövzusunda konfrans keçirilib. Yaqub Məmmədov adını Ağçebədi rayon mədəniyyət mərkəzində keçirilən tədbirdə rayon icra hakimiyyətinin məsul şəxsləri, hüquq mühafizə orqanlarının rəhbərləri, Yeni Azərbaycan Partiyası Ağçebədi rayon təşkilatının sədri, Ənzəli hərbi hissənin zabit və əskər heyəti, şəhid ailələrinin üzvləri, qazilər, idarə, təşkilat və müəssisələrin müntədarə. Eləcə də rayon iqtisaimiyyəti iştirak ediblər. Əvvəlcə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Daha sonra Ulu Öndər Heydər Əliyevin və şəhidlərimizin əziz xatirəsi 1 dəqiqəlik sükutla yad edilib. Tədbirdə çıxış edən rayon rəhbəri Rafil Hüseynov möhtəşəm zəfərimizin qazanılmasının 3-cü ili münasibəti ilə konfrans iştirakçılarını təbrik edib. Rafil Hüseynov üç il əvvəl Ermənistanın 30 ilə yaxın davam edən işğalına son qoymaq üçün xalqımızın dövləti Ordu su ətrafında bir yumruq kimi birləşməsindən 44 günlük çətin, eyni zamanda şərəfli, quyurlu tarixə qızıl hərflərlə yazılacaq bir mərhələnin başlanmasından söz açıb. Bildirilib ki, vətən müharibəsində əldə olunan şanlı qələbə ilə Azərbaycan öz gücünü bütün dünyaya göstərərək tarixə ədalət uğrunda inamlı mübarizəni nümayiş etdirib. Ali Başkomandan İlham Əliyevin qətiyyəti, xalqımızın birliyi, ordumuzun gücü, şəhidlərimizin canı, qanı hasına əldə olunmuş bu qələbə ilə Azərbaycanlıların çox illik kəsrətinə son qoyulub. Artıq Azərbaycanın ərazi bütövlüyü və suverenliyi bərpa olunub. Üç rəngli bayrağımız işğaldan azad edilən bütün torpaqlarımızda qürurla dalğalanır. Həmçinin o da qeyd olunub ki, vətən müharibəsində bütün bölgələrimizdən olduğu kimi Ağcabəddən də iştirak edənlər olub. Onlardan biri mülki olmaqla 43-cü şəhidlik zirvəsinə ucalıb. 310 nəfəri yaralanıb, 75 nəfərə isə əlillik dərəcəsi təyin edilib. O da vurğulanıb ki, 2022-ci ilin 12-14 sentyabr döyüşləri, eləcə də 2023-cü ilin 19-20 sentyabrında lokal xarakterli antiterror tədbirləri zamanı da Ağcabəddən şəhid olan hərbi qulluqçular olub. Sonra yenəsilə hərbi hissənin komandiri Şamxal Səlimov, Vətən müharibəsi şəhidi İntiqam Haciyevin anası Zenfira Haciyeva, Vətən müharibəsi iştirakçısı, Ağcabədə pedaqoji kollecin şöbə müdiri Şahin Rəhimov çıxış ediblər çıxışçılar Dəmir yumruq adlandırılan əks hücum əməliyyatının başlanmasından, ərazi bütövlüyümüzün bərpasından, dünyanın inkişaf etmiş ölkələrində Azərbaycanın müharibə təcrübəsinin öyrənilməsindən, müasir döyüş avadanlıqlarının uğurla tətbiq olunmasından, əks hücum əməliyyatlarında əskər və zabitlərimizin göstərdiyi şücaət və qəhrəmanlıqlardan danışıblar. Sonda Ağcabədi rayon icra hakimiyyəti başçısının Salmanbəli kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsi Sultan Novsabir İsmailoğlu dövlət qulluğunda səmərəli fəaliyyətinə görə Azərbaycan Respublikası prezidentinin 2023-cü il 22 iyun tarixli 3938 nömrəli sərəncamı ilə tərəqqi medalı ilə təltif edilib.